Ondan sonra İsa'nın yanına cinə tutulmuş kör və lal bir adamı gətirdilər. İsa ona şəfa verdi. Beləcə o danışmağa və görməyə başladı. Bütün xalq, "Bu Davudun oğlu deyil?" deyə mat qaldı. Lakin fariseylər bunu eşitdikdə dedilər, "Bu adam yalnız cinlərin başçısı Baal Zevulun gücü ilə cinləri qovur." Fariseylərin nə düşündüklərini bilən İsa onlara dedi, "Öz daxilindən bölünmüş hər padişahlıq viran qalar. Və öz daxilindən bölünmüş hər şəhər, yaxud ev davam gətirməz. Əgər şeytan şeytanı qovarsa, özü daxilindən bölünmüş olur. Bu vəziyyətdə onun padişahlığı necə davam gətirər? Əgər mən cinləri Baal Zevulun gücü ilə qovuramsa, bəs sizin adamlarınız kimin gücü ilə qovur? Buna görə də onlar sizin hakimləriniz olacaq. Lakin mən cinləri Allahın ruhu ilə qovuramsa, deməli, Allahın padişahlığı üzərinizə gəlib. Bir kimsə güclü adamın evinə girib əvvəlcə onun əl-qolunu bağlamadan onun malını necə qarət edə bilər? Gərək o adamın əvvəlcə əl-qolunu bağlasın, sonra evini qarət etsin. Mənimlə olmayan mənə qarşıdır və mənimlə yığmayan dağıdır. Buna görə sizə deyirəm, hər bir günah və hər bir küfr insanlara bağışlanacaq. Amma ruha qarşı küfr bağışlanmayacaq. Kim bəşər oğluna qarşı söz söylərsə, bağışlanacaq. Amma kim müqəddəs ruha qarşı söylərsə, nə bu dövrdə bağışlanacaq, nə də gələcək dövrdə. Ya ağaca yaxşı, bəhrəsinə də yaxşı deyin, yaxud ağaca pis, bəhrəsinə də pis deyin. Çünki ağac bəhrəsindən tanınır. Ey gürzələr nəsli, siz pis olduğunuz halda necə yaxşı şeylər söyləyə bilərsiniz? Çünki ürək doluluğundan ağız danışır. Yaxşı adam yaxşılıq xəzinəsindən yaxşı şeylər çıxarır, pis adam isə pislik xəzinəsindən pis şeylər çıxarır. Mən sizə deyirəm, insanlar söylədikləri hər boş söz üçün qiyamət günü hesab verəcəklər. Çünki öz sözlərinə görə haqq qazanacaqsan və öz sözlərinə görə məhkum olunacaqsan. O zaman bəzi ilahiyyatçılar və fariseylər İsa'ya dedilər, Məllim, səndən bir əlamət görmək istəyirik. İsa onlara belə cavab verdi. Pis və vəfasız nəsil bir əlamət axtarır. Amma ona Yunus peyğəmbərin əlamətindən başqa heç bir əlamət verilməyəcək. Çünki Yunus 3 gün, 3 gecə nəhəng balığın qarnında necə qalmışdısa, bəşər oğlu da 3 gün, 3 gecə yerin bağrında elə qalacaq. Ninevə xalqı qiyamət günündə bu nəsillə birgə qalxıb onu məhkum edəcək. Çünki onlar Yunusun vəzinə görə tövbə etmişdilər. Budur, Yunusdan daha böyük olan buradadır. Cənub mələkəsi qiyamət günündə bu nəsillə birgə qalxıb onu məhkum edəcək. Çünki mələkə Süleymanın hikmətli sözlərini dinləmək üçün yeryüzünün ucqarlarından gəlmişdi. Budur, Süleymandan daha böyük olan buradadır. Natəmiz ruh adamdan çıxdıqdan sonra quraq yerlərdə dolaşar, rahatlıq axtarar, lakin tapmaz. O zaman deyər, çıxdığım evə dönüm. Evə qayıdanda onu boş,
süpürülmüş və səliqə sahman içində görür. Bu vaxt o gedib özündən daha betər 7 başqa ruhu özü ilə götürər. Onlar da oraya girib məskunlaşar. Onda bu adamın axırı əvvəlkindən daha pis olar. Bu pis nəslin də başına belə iş gələcək. İsa cəmaatla söhbət eləyəndə, anası və qardaşları bayırda durub, onunla danışmaq istəyirdilər. Bir nəfər İsa'ya dedi, Budur, anam və qardaşların bayırda dayanıb sənlə danışmaq istəyirlər. İsa isə bu sözü söyləyənə cavab verib dedi, Mənim anam və qardaşlarım kimlərdir? Əlini şagirdlərinə doğru uzadaraq dedi, Mənim anam və qardaşlarım bunlardır. Çünki kim göylərdə olan atamın iradəsini yerinə yetirirsə, mənim qardaşım, bacım və anam odur.